Ha, indi də Alphen an den Rhein şəhərinin pat stansiyasında yenidən qurma işləri görürük. Ha, bunlar da bizim daxili idarə etmə şitləri deyim, nə deyim. Burada kompüter blok, yani ki kompüterin UPS sistemi ve bu da bizim UPS. Pistol, pistol. Öğrenenler yavaş yavaş. Bir tavadan xəttlər açıq şəkildə zikir çıxır. Oraya və qutuya girir. Nə trubkanı, nə də qofranı sonuna qədər gətirmirlər. Bax belə Euro standart özür, bax bugün 2 günə görə tələbləri belədir. Yəni bir kan qutardı dədi baba qaydası ilə izolent vur yaz. İzolent vur yaz.